Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Abşeron rayon Saray qəsəbəsinə gəlmişik. 2 sotda inşa edilmiş 3 otaqlı həyət evi çəkib sizə təqdim edəcəm. Əla bir yerdə yerləşir, Saray qəsəbəsində 2 saylı tam orta məktəbin yaxınlığında yerləşir. Məktəbə çox-çox yaxın bir ərazidir, marketə yaxın bir ərazidir. Asfalt bir küçəsi var. Yerləşdiyi küçədə gördüyünüz kimi darvazası birbaşa küçəyə açılır. Super bir yerdə yerləşir, kupçalıdır. Videomuza diqqətlə sonuna qədər baxın. Videonun daxilində dolğun məlumat verəcəm. Əla bir həyət yanı sahəsi var. Ev qoşadaşla inşa edilib. Satılıq məqsədi ilə tikilmiş ev deyil. Həyətində müxtəlif növ meyvə ağacları var. Evin ümumi çöldən görünüşünü hal-hazırda çəkib sizə göstərirəm. Belə meyvə ağacları var. Baxın, görürsünüz. Tam olaraq paket kupçası var. Evin yanlarına keçməyə xod var. Yerdən kürsülüdür. Zirzəmisinə daxil olmaq mümkündür. Saray qəsəbəsində yerləşir. Əla bir yerdə yerləşir həqiqətən. Ekrana nömrələrimiz gələcək. Nömrələrlə əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. Sarayda, Xırdalanda, Masazırda hər büdcəyə uyğun evlərimiz var. Bizim kanalımıza abunə olunun. Bəyən işarəsini vurmağı unutmayın. Abunə olunun ki, yeni evlərimiz satışa çıxanda ilk olaraq sizə məlumat gəlsin. Hərəkət eləyən evin içərisində doğru. Koridor sistemli, 3 otaqlı. Səliqəli evdir. Stil sistemi kombili. Hal-hazırda dəhlizini çəkib sizə göstərirəm. Dəhlizdən sağda yerləşir qonaq otağımız. Belə bir qonaq otağı mövcuddur. Pəncərəsinin qarşısında heç bir maniyə dayanmayıb. Yel çəkən evdir. Dörd bir tərəfdən evə gün işığı düşür. Hərəkət eləyən digər otaqlara doğru. Burada yerləşir yataq otağı. Kifayət qədər iri ölçüdədir. Burada yerləşir uşaqlar üçün nəzərdə tutulmuş bir otaq. Əla bir təklifdir. Saray qəsəbəsində yerləşir. Təkrar yenə qeyd edirəm. Burada da pəncərəsinin qarşısında heç bir maniyə yoxdur. Hərəkət eləyən sanitar qovşaqları göstərəcəm sizə. Sanitar qovşaqlarda ayrı-ayrılıqdadır. Hamam ayrı, tualet ayrı. Burada son yekun tamamlanma işlər qalınıbdır. Ev sahibi tərəfindən tam olaraq təmir edilib, alıcısına təhvil veriləcək. Baxın, görürsünüz. Yerin metalları döşənilibdir. Sadəcə olaraq divarlarda kafel vurulması qalıb, ev sahibi tərəfindən, təkrar bir də qeyd edirəm, tam olaraq təhvil veriləcək. Təmir edilib, təhvil veriləcək. Burada da yerləşir hamam otağı. Mətbəx sahəsində sizə təqdim edəcəm və sonda evin qiymətini təqdim edəcəm. Burada belə bir mətbəx sahəsi də var. Pəncərəsi birbaşa öz həyətinə açılır. Kupçalıdır, Saray qəsəbəsində yerləşir. 2 sot torpaqda inşa olunub. Qiyməti 62 min manatdır. Real alıcılara endirim ediləcək. Bugünə bu qədər. Sağ olun, salamat qalın.